Azərbaycan-Belarus münasibətləri uzun illər boyu böyük potensiala, yaxşı dinamikaya malik olduğunu göstərir. Prezident İlham Əliyev Belarusun yeni səfiri Andrey Ravkovun etimadnaməsini qəbul edərkən deyib ki, birgə fəaliyyət bundan sonra da ölkələrimizin yaxınlaşmasına şərait yaradacaq эти контакты на высшем уровне. Али с авияда тессиз əlaqə saxlamağımız, qarşılıqlı səfərlər, əlbəttə münasibətlərimizin inkişafına böyük təkan verir və biz əməkdaşlığın yaxşı nümunələrini görürük. Bu ticarət sahəsinə də aiddir. Hər çənd pandemiya ilə əlaqədar, təbii ki, bütün ölkələrdə ümumdaxili məhsulun və əmtəə dövriyyəsindən azalması müşahidə olunur. Buna baxmayaraq düşünürəm ki, pandemiyadan sonra biz qısa müddətdə vəziyyəti bərpa edəcəyik. Bütövlükdə pandemiyadan əvvəlki son illərdə bizim ticarət iqtisadi münasibətlərinin çox fəal dinamikası, idxal və ixrac etdiyimiz malların çeşidinin genişlənməsi müşahidə olunurdu. Əlbəttə, sənaye kooperasiyası əməkdaşlığın mühüm istiqamətidir. Azərbaycanda Belarus-Azərbaycan müştərək müəssisələrinin yaxşı onalar var. Biz hətta üçüncü ölkələrin bazarlarına birlikdə çıxırıq. Fikrimcə bu istiqamətdə əlavə addımlar atılacaq. Uzun illər boyu uğurla həyata keçirilən hərbi texniki əməkdaşlıq mühüm sahədir. Biz hərbi texnikə əməkdaşlığın potensialını artırmaqla, o cümlədən yüksək texnologiyalar sahəsində də əməkdaşlıq edirik. Beləliklə gündəlik yetərincə genişdir. Təşnə...